Axı bu ürək taxlamasın, neynəsin? Özü özünü dağlamasın, neynəsin? Bir bu ata ağlamasın, neynəsin? Özü boyda bir oğul itiribdir. Hər kim bir git itiribdir. Hər vaxtınız xeyir olsun, Eldəniz ki, istəyərdim özümü sizə təqdim edəyim. Surxan Gəncərevin əməkdaşı Mövlə Mirzəcan. İstəyərdim bizim şəhid qardaşımız haqqında, Fərid haqqında biraz bizə məlumat verəsiniz. Əvvəla xoş gəlmişsiniz. Mən birinci özümü təqdim edəyim. Şəhid Fərid Hüseynzadənin atası Eldəniz Hüseynov. Oğlum haqqında məlumat vermək istəyərdim sizə. Oğlum 2002-ci ildə Bakı şəhərində anadan olub. Bilirə 79 saylı orta məktəbin məktəbdə təhsil alıb, 9 ildə təhsil. Sonra hani peşəsi, sənət öyrənmək üçün avtomobil yəni, ustası yanında şagird olub, karobka sosu olub. 2020-ci ildə 24 iyunda hərbi xidmətə yollanıb, hərbi xidmətə. Xidmətin 3 ayını 181 sayı hissədə keçirdik Beyləqan şəhərində. Sonra isə Füzuli rayonuna 27 sentyabrdan sonra Füzuli rayonuna göndərilib. 17 gündə orada xidmətli olub Füzuli rayon Qaraxabərli kəndində. Minamiyyət üzrə baş düşülaydı vəzifəsini yerinə getirib. 14 oktyabr 2020-ci ildə döyüşən vaxtı elə minəmiyyət qəlbəsindən də şəhidliyə uzalıb. Elə bir vəziyyətimizdə bizə o, yəni az yaşlı olmana baxın, işləyib evə baxırdı, anasına, mənə, yəni köməkli edirdi. Yəni, bu uşağın o, əvvəldən qanunda olub. Həm ailəyə məhəbbət, həm vətənə məhəbbət. Ona görə də getdi, həm ailəsini qorudu, həm də vətənin o yolda da şəhadət uzaldı. Mən fəxr edirəm ki, belə bir oğlum var. Komandirlərin dediyi sözlərə görə, yəni mən özüm orada olmamışam, amma bilirəm uşağıma belədən ki, belə bir uşaq idi. Onun ki, xidmətdən əvvəl də onda qanında var idi xəsiyyət. Yəni, çox qorxmaz bu uşaq olub, oğlan olub, əsgər olub. Yəni, gözümdə qorxu olmuyor. Komandirlərin dediyi sözlərə ki, yəni atışma düşürdü. Onun bir qram, yəni, qorxusu olmurdu heç nədən. Yəni, komandir deyir ki, Fərid uzan deyirdi, heç nə olmaz. Əli ilə belə işarə edir ki, heç nə olmaz, heç nə olmaz. Yəni, döyüş zamanında da bu düşmən mövqeyini vırıb, düşmən tərəfindən atılan minamiyyotunda, minamiyyot, yəni hərbidə olanlar bilirlər ki, avtomatda silahlı yerin dəyişə bilir tezir, amma minamiyyotda yer dəyişmək uzun məsələdir. Özdəki 120 mm-lik, ən böyük 120 mm-dən yuxarı minamiyyot yoxdur. Yəni, qorxmaz əskər olub, indi onun göstərdiyi ki, düşərdə şücaətə görə də Prezidentimiz, Ali Başkomandanımız birinci onu vətən uğrunda medalıyla, sonra Füzulinin azad olunmasına görə medalla, sonra igidliyə görə medalla təltif elədi. Yəni, sözümüz anladı ki, yəqin deməli bu uşaq bunlara layiq olub ki, bunlar ona verilib. Mən yenə fəxr edirəm, yenə komandirlərin dediyinə görə çox cəsur qorxmaz bir əsgər olub. Demək olar ki, Suraxan rayonunda ən az yaşlı şəhiddir. 3 ay 17 gün xidmət olub. Qızımın oxuduğu sinif mənim oğlumun adındadır. Yəni, çox məktəblərdə şəhidlərimizin adı əvvələşir siniflərdə. Tövsiyəm odur ki, vətənpərvər ruhla ölsünlər. Düşməndən qorxmasınlar. Bütün Azərbaycanın birliyinə inansınlar. Prezidentimizin ətrafında
sıx birləşsinlər, əgər yuxarıda Ali Baş Komandan qorxmaz cəsurdursa, deməli, onun arxasından getmək olar. Gəlbələ tövsiyəm odur ki, şəhidlərimizdən önünə götürsünlər, onlara layiq olsunlar. Mən öz evlatlarıma da ona deyirəm ki, qardaşlarına layiq o evlad olsunlar. Oğlum, oğlum, qəzəl oğlum, şeir oğlum, qəzəl oğlum, ömrün bahar çağında sən, nədən oldun, xəzan oğlum. Gözü yaşlı anan qaldı, qəlbi dağı atan qaldı, cavan ömrün heyran qaldı, hardan gəldi, tufan oğlum. Bəlki dağlar duman, duman savrulur, bəlki sesim çığlar. Gülümse anne.